Çernobıl Atom Elektrik Stansiyası ehtiyat dizel generatorlarını qoşulacaq. Bu onun obyektlərini 48 saat enerji ilə təmin edəcək. Bu barədə Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba Twitter hesabında məlumat verib. Bundan sonra işlənmiş nüvə yanacağının anbarının soyuducu sistemi söndürüləcək ki, bu da radiasiya sızmasına səbəb olacaq Xarici İşlər Nazirliyi rəhbəri bildirib. O əlavə edib ki, 48 saat ərzində qlobal miqyasda texnogen fəlakət baş verə bilər. Putin sadəcə olaraq planeti məhv edir, Kuleba qeyd edib. Xatırladaq ki, Rus işğalçılarının hücumu nəticəsində Çernobıl AES-in enerjisi tamamilə kəsilib.